Goranboy rayonunda od çərşənbəsi qeyd edildi. Azərbaycanın qədim bayramlarından biri olan Novruz, yaradılışın mərhələlərini əks etdirən dörd ünsür, su, od, yer və torpaqla bağlı mərasimlərin qeyd olunma sənələrini özündə birləşdirir. İlin axır çərşənbələrindən ikincisi, xalq arasında üstü çərşənbə, adlı çərşənbə kimi tanınan od çərşənbəsidir. Adətə görə, bugün tonqal qalayıb, alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azarbezarları yandırarlar. O çərşənbəsinin maraqlı mərasimlərindən biri də ailə üzvlərinin vəfatı ilə bağlı yas saxlayan insanların evlərinin qarşısında tonqal qalamaqdır. Od yandırmaqla həmin ailənin saxladığı yasa son qoyular. O çərşənbəsi ilə bağlı milli mənəvi dəyərlərimizi özündə əks etdirən adət-ənənələrimiz xalqımız tərəfindən müqəddəs bir irs kimi qorunub saxlanılmaqdadır. Azərbaycan Respublikasının bütün bölgələrində olduğu kimi Goranboy rayonunda da od çərşənbəsi xüsusi fəallıqla qeyd olunur. Belə ki, Goranboy rayon icra hakimiyyəti və Regional Mədəniyyət İdarəsinin Goranboy rayon üzrə nümayəndəliyinin birgə təşkilatçılığı ilə rayonun Qarqucaq kəndində Novruz bayramı ümumrayon tədbirləri çərçivəsində od çərşənbəsi bayram tədbiri keçirildi. Tədbirdə icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev, rayonun digər rəhbər şəxsləri, şəhid ailələri, qazilər və rayon ictimaiyyətinin nümayəndələri iştirak etdilər. İcra başçısı tədbir iştirakçılarını xalqımızın milli adət-ənənələrini özündə əks etdirən Novruz bayramı münasibətilə təbrik edərək can sağlığı, bol ruzi və sülh əminamanlıq arzuladı. Tədbirdə rayonumuzun mədəniyyət işçilərinin və incəsənət ustalarının ifasında bayram proqramı, folklor nümunələri təqdim edildi. Milli mətbəximizi və qədim adət-ənənələrimizi özündə əks etdirən əyani səhnələr nümayiş etdirildi. Thank you.